Özünü təqdim edin. Salam, mən Musayev Murad Rızaoğlu, Mingəçevir şəhər sakiniyəm. Deməli, mən sizin müraciətim onunla bağlıdır ki, əslində mən yəni biraz fikrimdən yayınmışdım ki, yəni qadın da belə filan, yəni istəmirdim. Bizim bu şikayətimiz var, hansı ki bildiyiniz kimi mediada da çox yayıldı. Ağdaşların təhsil şöbəsinin müdürünlə bağlı ki, yəni qadın da, yəni, nə bilim, oğlun günahını ona yükləməyək belə filan. Amma belə bir iş gördülər. Deməli, bizim mənim haqqımda, mənim şikayətimi işıqlandıran Reporter Info xəbər portalının rəhbərini, yəni zənglər oldu, o yaz oradan çıxarılsın. Qadını, xanımı, əgər sən öz ailəndə qadın, əgər belə deyək, nətər yəni, tərəfini saxlayırsansa, yəni onun qadın olduğunu bilirsənsə, kimisə də həyat yoldaşdır, kimisə anası, bacısıdır. Yəni, başqasına da hörmət etmək lazım ki, sənin özləri də hörmət olsun. Yəni, məsələ onunla bağlıdır ki, əslində mən hər şeyi yəni, unutmuşdum ki, yəni, bir səhv eləyibdir, oğlun günahını anasına yükləməyək, ya belə filan, məsələ ictimailəşməsin, məsələ bölməsin, məsələnin şunu da, yəni, deyə sakitləşmişdim. Amma yenə deyirəm, Arifə Əliyevanı belə deyək, polisə verməklə və yaxud da polisə verməklə, Arifə Əliyevaya zənglər gəlmək, o iminli, xüsusi olaraq o yazının oradan silinməsini tələb etmək, zad belə filan, hələ də ki, polis rasiyasını, belə deyək, səs sədaları altında, yəni, belə bir şey eləmək, yəni, açıq mən pis bildim, mən özüm eləsəydim o və yaxud da başqa saytlar verdi, misal, kriminal verdi, Azərinform, az inform verdi. Yəni, onları eləsəydi, deyərim ki, kişi xeylağını hədələyiblər, zərər yox, bir yolu verməyə. Amma imini, xüsusi olaraq qadını hədələmək. Yəni, ondan sonra mən belə bir qərara gəldim ki, deməli, Azərbaycan Respublikasının baş prokuroru Zakir Qaralova, Mingəçevir şəhər prokuroru Azad Qarayevə və Mingəçevir şəhər polis rəisi Cavid Muradova rəsmən yazılı formada müraciət edim. Tələbim də o ki, 148-ci maddə təhqir, kütləvi çıxışlarda, kütləvi nümayiş etdirilən əsərdə, kütləvi informasiya vasitələrinə və kütləvi nümayiş etdirildiyi halda internet informasiya ehtiyatına, şəxsiyyətin, şərəf ləyaqətinin nalayiq formada qəsdən alçatma, 133-cü maddə öldürməklə və ya sağlamlığa ağır zədə vurmaya da hədələməklə. Faktlar var məndə, WhatsApp yazışması var. Sənin başı kəsərəm, səni bıçaqı soxaram sənə, ölənə qədər gözləyərəm, gedərəm polis şöbəsinə zat. Yəni, belə bir şeyləri, mən açığı uşaqdır deyib, yəni azı yaşlı deyib, yəni belə bir şey, mən hər şeyi unutmuşdum, amma Arifə Əliyevə, belə deyək, zəngdən sonra, onu hədələnməsindən sonra qərara gəldim ki, yəni mən bu şikayətləri eləməliyəm, mütləq. Yəni, medianın da nəzərinə çatdıram, əgər imkan varsa videonu paylaşın. Qoy, bütün hər yer bilsin ki, qardaş, məsələ ictimailəşir və prokurorluğa müraciət edirəm ki, bunlar gedib, yəni bilirik də, nə isə susturmağa, kimlərsə susturmağa cəhd etməsinlər. Onsa bu məsələ birbaşa hüquq mühafizə orqanlarına müraciət olunacaq ki, hələ hətta şərəf ləqatının alçaldılmasına görə 134-cü maddəyə görə, 148-ci maddəyə görə belə deyək, məhkəməyə də müraciət olunacaq ki, ölümlə hədələmə, şərəf ləqatının alçaldılması, ictimai nüfuzun ləkələnməsi, peşə fəaliyyətinin ləkələnməsi, belə bir şeylər zadır. Yəni, bilin, agah olsun ki, yəni, Daxili İşlər Naziri və Baş Prokurora lazım olsa, Dövlət Təhlükəsizlik Xidmətində bu haqda müraciətlər olacaq. Nə zaman eləyəsiniz? Mən məktub hazırdır. Artıq bugün gecdir, yəni saat yəni gecdir, saat, yəqin ki, poçt bağlanar. Səhər, sabah, yəni mütləq faks vasitəsinə və yaxud da poçt vasitəsinə, məktub formasına, hər iki formada göndəriləcək. Yəni, polis şöbəsinə, baş prokurorluğa və Mingəçevir şəhər prokurorluğuna göndəriləcək müraciətimiz. Yəqin ki, hüquq mühafizə orqanlarına bizim şikayətimizə baxar və həmən şəxsə qarşı hüquqi nələr lazımdırsa, hüquqi qaydada tədbir görərlər. Çox sağ olun.